İsrafil onun polku Gəncədədir. Məxsus səndən ötürü təşrif gətirib buram. Qorxuram, hər kəsə çəkilməli olasan. Nə var, niyə gülürsən? Heç. Deyirəm, ay Səməd, belə tilsim kimi bir şeysən, ey. Desən ki, Əzrail gəlib sənə aparmağa, gənə dünya aləmi vecimə almıram. Belə arxayın oluram, ey səndən. Elə niyə? Nə bilim. Deyir, hər yetimin bir havadarı olar. Mənim də havadarım sənsən də. Belədir. Amma heç sözə baxan yetimə oxşamırsan, ha? Yenə əzizi deyirsən? Bax, bu olmadı, Səməd. Hə, batriyadın başçısı mənəm ya, yox? Sənsən, sənsən, qızışma. Xəbərim var? Qubernator qızıl pulla başına 2000 manat kəsib. Ha, görürsən? Qubernator dəli döyü ki, havayı yeri o qədər pulu mənim başıma versin. Deməli, mənim də başım bir şeydən çıxır. Zarafata salma. Heç kəs sənin ağlına şübhə eləmir. Ancaq, qulaq as mənə, Məmməd. Əzizə çox bel bağlama. Unutma ki, atası ömrü boyu çar idarəsində məmur işləyib. Kəndlərin başına nə oynaçıb, onu bir Allah bilir. Əzizin özü, müsavat ordusunun könüllü əsgəri olub. Nə oldu, birdən-birə dəyişdi, gəlib sənin atriyadına qoşuldu. Günardan çıxdı belə. Yaxşı. Onda qoy, mən də səndən bir söz xəbər alım. Əzizi kim məcbur eləmişdi ki, burada, həmin bu kababxanada məni jandarmların əlindən alsın, hə, kim? Bilmirəm. Hə, bəs Həbibənin xilası? Tək başına iki nəfər əclafın üstünə düşüb, Həbibəni ölümdən qutarıb. Kişinin oğlu canından bezməmişdi ki, bəlkə bunu mənə başa salasan. Nə bilim? Bəlkə atriyadə hələ boş gəlmək istəməyib. Ay, ay Səmə, əziz kimi adamlar bizə çox lazımdır. Zalim oğlu gözü bağlı söküb yığır pulemiotu. O olmasaydı, bizim uşaqlardan bir cəciyi də heç pulemiotun tətiyini də çəkə bilməzdilər. Ay, kişi oxumuş adam, zarafat deyil. Özün bilən yaxşıdır. Tək sənə deyən olsun. Ancaq bircə xahişim var. Əzizin hardan gəlib sizə qoşulduğunu heç vaxt unutma. Əzizə heç kəs məcbur eləməyib, o könüllü qoşulub sizə. Mən Əzizə inanıram. Nə deyirəm ki? Hər halda unutma. Atalar sözünü, namərd mərdə həmişə arxadan vurar. Qorxma, Səməd. Mən kürəyimi gülləyə çevirən oğullardan deyiləm.